Vətən. Adını andığımızda varlığımızın titrədiyi vətən kəlməsi. Ana qədər müqəddəs, ana qədər əziz, anamızın anası vətən. Hərəmiz ocağının istisinə bir cür qızınıb, doğma hənirtinə bir cür sığınıb yaşayırıq bu həyatda. Hər birimizin də sevgisi özünə məxsus. Uğrunda canından keçən minlərlə oğlun qızın var, vətən. Adını, sanını, cahanı duyurmaq üçün əlindən gələni əsirgəməyənlər də eləcə. Hərəmiz müqəddəs torpağının bir parçası, müqəddəs varlığının bir nişanəsiyik. Hər bir övladının uğuru sənin uğurundur, vətən. Bugün mənim də təhsil aldığım Mədəniyyət və İncəsənət Universitetindəyik. Gəlişimizin səbəbi isə əbəs yerə deyil, bir vətəndaşımızın sorağına gəldik. Vətəndaşının bu dəfəki qəhrəmanı Dağlar Yusifdir. Vətəni sevən, onun xoşbəxt gələcəyi üçün əlindən gələni əsirgəməyən bir gənc. Böyük Qafqaz Sıra Dağlarının qoynunda İsmayıllı rayonunun Buynuz kəndində anadan olan və onu tanıyanların elə Dağlar oğlu deyərək müraciət etdiyi Dağlar Yusifdir söhbətimiz. Dağlar özünün seçdiyi çox çətin, mürəkkəb bir peşənin dalınca Buynuz kəndindən, Azərbaycanın səfalı məkanı olan Buynuz kəndindən paytaxt Bakıya doğru bir yol qət elədi. Bu onun elə hesab eləyirəm ki, qabaqda olan uzun-uzun və incə bir yolunun başlanğıcı idi. 2014-cü ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinə teatrşünaslıq ixtisası üzrə daxil oldu və çox qısa bir zamanda özünün hədsiz fəallığı, özünün yaxşı tələbə olması, sonra dərslərə hazırlığı, məqsəd yönlülüyü, fəallığı və bütün bunların da alt qatında dayanan bir vətəndaş mövqeyi. Mən dağların vətəndaş mövqeyini tələbəlikdən hiss edirəm. Çox qısa bir zaman içərisində soruşanda ki, bir tələbədən siz harada oxuyursunuz? Deyirdi, dağlarla bir oxuyuram. Dağlar gilin kursunda oxuyuram. Yəni dağlar çox qısa bir zaman içində bizim universitetdə tanınmış bir tələbiyə çevrildi. Bunun da səbəblərini dedim, yəni bu boş yerə deyildi. O, nümunəvi bir tələbə kimi özünü göstərirdi. Məktəb dövründə mənim dram sənətinə, xüsusən də aktyor sənətinə də belə deyək. Ümumiyyətlə, sənətin bütün, teatr sənətinin, kino sənətinin bütün ilkin rüşeyi mənimşə aktyor sənətidir. Və aktyor sənətində çox böyük marağım var idi, məktəbdə olan tədbirlər filan. Daha sonra İncəsənət Universitetinə daxil olduqdan sonra isə mən teatrın fərqli üzvlərini gördüm. Yəni, teatr mənim üçün əvvəllər sadəcə səhnəyə çıxmaq, öz tanınmaq və s. bu kimi mifoloji bir figurlardan ibarət etsə, daha sonra mən teatrı öyrəndikcə, onun həm insan mənəviyyatında, eyni zamanda toplumda bir dövlət düzənində, bir toplumda əhəmiyyətini dərk etməyə başladım. Və etiraf edeyim ki, mən bu əhəmiyyəti günü-gündən hiss elədim ki, başqalarından daha çox dərk etməyə başladım. Və hətta mən bəzən teatra bir toplumun müqəddəratını həll etmək, bir toplumun pasportu, bir toplumun vəsiqəsi, dünyaya olan vəsiqəsi kimi yanaşmaq mövqeyinə qədər gəlib çatmışdım. Ümumiyyətlə, teatr sənəti ilə, kino sənəti ilə məşğul olan adamlar məcburdurlar bu sənəti sakrallaşdırsınlar, ilahiləşdirsinlər. Çünki teatr sənətinin, ümumiyyətlə, sənət tək bilgi ağılla olmur. Sənət həm də inancdır, sənət həm də inanmaqdır, sənət həm də onun müqəddəsliyinə inanmaqdır. Yəni, sənət bir növ din kimi bir şeydir. İnansız sənətlə məşğul olmaq çətindir və mən doğrudan doğruya teatr sənətinin Azərbaycan xalqı üçün, mənim xalqım üçün, dövlətim üçün hətta taliyyə yüklü bir şey olduğuna inandım.
Mən özümü inanırsız həmişə sənətdə də bir əsgər kimi hiss eləmişəm. Vətənə, dövlətə xidmət məkanı kimi onu hiss eləmişəm və o amalda bir saniyə yoldan dönməyi də xəyanət kimi qavramışam. Bütün gözəl, bənzərsiz, müqəddəs işlər insandan hünər istəyir. Peşəsinin vurğunu olan dağlar karyerasında zirvəyə doğru gedən xətlə irəliyir. Onun həmkarları ilə gözəl dost münasibəti var. Dağlar Yusif gənc teatroşünasdır, çox istedadlı insandır. Və mən çox sevirəm ki, onunla həm tanışam, həm bərabər çalışırıq. Ümumiyyətlə, sakit adam döyür. Yəni ki, adətən insan nəsə bir iş görür, sonra sakitləşir. O yox. Hər dəfə işin ardınca yeni iş, işin ardınca yeni iş. Və hərdən deyirəm, sən məni yormaq istəyirsən, yəni əziyyət vermək istəyirsən, deyir, xeyr, sizlə fərəhlənirəm. Doğrudan da çox insan kimi çox məsuliyyətli, çox bacarıqlı və maraqlı işlər görməyə qadir olan bir gənc teatrşünasdır. Çox onun gözəl teatr duyumu var. Bilirsiniz, teatrşünas teatrı sevmədən bu işinə məşğul ola bilməz. Dağlar teatrı sevir. Dağlar öz peşəsini sevir. Və dağlar həm də çox cəsarətlidir, obyektivdir. Hətta tələbə olduğu dövrlərdə də dururdu. Çox obyektiv şəkildə özünün subyektiv fikirlərini söylüyürdü. Dağlar bu günləri dünya teatr mühitində gedən cərəyanlardan, gedən fərqli proseslərdən kifayət qədər məlumatlı və o prosesləri analitik izah eləməyə qadir olan intellektual bir teatrşünasdır. Deməli, həm də vətəninə, torpağına, millətinə sədaqətli bir Azərbaycanlıdır. Bütün nəsillərə münasibətdə çox əxlaqlı və dürüst olduğunu bilirəm. Mən dağları ləyaqətli bir vətəndaş kimi tanıyıram. Teatr həm də vətəndaş mövqeyidir, teatr həm də mənəviyyat göstəricisidir. Amma Azərbaycanda isə teatr bir tənqidçi olmaq gərəyindən çıxış eləyirəm ki, tənqidçili bilirsiniz belədir, sən problemlərlə yaşamağa məhkumsan. Əgər tənqidçi kimi özünü bu fəaliyyəti davam elətdirmək istəyirsənsə, məsələnin mənfi tərəflərini həmişə görməkdir. Təbii ki, hər bir məsələnin mənfi və müsbət tərəfləri var. Amma tənqidçi yaşamaq, fəaliyyət göstərmək üçün həmişə mənfi tərəfləri seçir, mənfi tərəflərlə yaşamağa. Çox vaxt biz danışırıq, bizdən inciyirlər teatr sənətçiləri və s. Amma onlar başa düşməlidirlər ki, biz həmişə mənfi tərəfləri qabartmaqda müsbət tərəflərin daha müsbət olması məqsəd bundan ibarətdir. Məqsəd kimisə küstürmək, məqsəd kimisə sənətdən iyrəndirmək olmamalıdır. Təbii ki, tənqidçinin özünün də bir əxlaqı var. Yəni, tənqidi təhqirlə, tənqidi aqressiya ilə səhv salmaq olmaz. Tənqid sevməyə məhkumdur. Dağlar Yusif hazırda Azərbaycan Teatr Xadimlərinin İttifaqının gənclər sektorunun müdürüdür. O, bundan əlavə teatr, ədəbiyyatı və kino platformasının bədii rəhbəridir. Bilirsiniz ki, mən Azərbaycan Teatr Xadimlər İttifaqının həm də gənclər sektorunun rəhbəriyəm və burada gənclərlə bağlı bir çox işlər gördük. Son dövrdə gördüyümüz uğurlu layihələrdən biri də, həyata keçirdiyimiz layihələrdən biri də Kanal 1873. Kanal 1873 Azərbaycanın ilk və yeganə və bir də onu qeyd edim, peşəkar teatr kanalıdır, YouTube kanalıdır. Bilirsiniz, teatr sənətinin bugün çox böyük ehtiyacı var virtual aləmə çıxışına, çox böyük ehtiyac var. Yəni, burada həm məqsəd teatrı təbliğ eləmək, həm bir analitik, informativ, eyni zamanda əyləncəli bir platforma yaratmaq. Dağlar eyni zamanda maraqlı görüşlər də keçirdir. Hətta Teatr Xadimləri İttifaqının YouTube-da telekanalı da var. Orada da verilişlər çəkirlər. Baxanlar çoxdur. Televiziyanın
tanıştığı, seven, gözleyen insanlar var YouTube'da ve dağların oradaki çıkışları sənətlə bağlı, vətənpərvərliyi ilə bağlı və xalqı sevən bir insan kimi, bir gənc kimi çox böyük işləri var. Dağlar Yusif mənim sənət dostumdur. Biz həm də birlikdə çalışırıq. Teatr Xadimləri İttifaqının 1873 adlı YouTube kanalı var. Orada birlikdə fəaliyyət göstəririk biz dağlarına. Doğrudan da mən prosesləri izləyərkən görürəm ki, dağlar teatr üçün çox cəhdlər eləyir. Həm Teatr Xadimləri İttifaqında, həm yazılarında. Bizim baş rejissorumuz Elvin Rüstəmzadə kanalın mənə elə gəlir çox uğurlu bir YouTube formatını tapıb, bir profil yaradıb. Eyni zamanda bizdə rejissor Ruslan Kərimov, bizim çox yaxın dostumuz, bizə öz layihələrlə dəstək verən Abdulla Elşadlı, kino tənqidçi Sevda Sultanova və bizim bu kanalın kontingenti daim artmaqdadır. Bu mövsümdə isə çox uğurlu layihələr gözləyir. Ermənistan Azərbaycana qarşı ərazi iddiası ilə elan etmədən müharibəyə başlananda özünü vətəndaşı bilən vətəndaşlar vətənin müdafiəsində dayandılar. Havadarlarından maddi və hərbi dəstək alan Ermənistan Azərbaycanın torpaqlarını işğal etdi. Bu illər ərzində millətimiz şəhidlikdən keçsə də ərazi bütövlüyünü bərpa etmək üçün döyüşdü. Belə igidlərimizdən biri qəhrəmanımız Dağlar Yusifdir. 44 günlük vətən müharibəsində iştirak edən qəhrəmanımız vətəndaşlıq borcunu layiqincə yerinə yetirdi. Bugünkü günlər, yəni oktyabr ayı Azərbaycan tarixi üçün xüsusi əhəmiyyət daşıyan və əbədiyyən tariximizdə, yerdaşımızda qalacaq günlərdir. Bugün Azərbaycan ordusu 28 il işğal altında olan torpaqlarını azad eləmək uğrunda savaş aparır. Və bu savaşa cəmiyyətin demək olar ki, bütün təbəqələri qarışıblar. Azərbaycan xalqı özü bir orduya çevrilir. Və hesab edirəm ki, 44 günlük savaş tarixi bundan sonra da illər boyu hər bir Azərbaycanlının öyrənəcəyi və fəxr eləyəcəyi bir tarix olaraq qalacaq. Və burada bizim sənət adamlarımız da iştirak ediblər bu savaşda. Teatrlarda çalışan, texniki sahədə çalışan bizim insanlarımız da çıxış ediblər, iştirak ediblər. Aktyor iştirak edib, musiqili komediya teatrımız, bizim teatrımızdan da texniki işçilərimiz iştirak ediblər. Və düşünürəm ki, bu savaşa qatılan yeganə teatrşünas bizim dostumuz, qardaşımız Dağlar olur. Biliriz, hansı sahədə olursan, ol əsas odur ki, mənsub olduğun milləti tanıyasan, doğulduğun torpağı tanıyasan, onun üçün savaşmağı bacarasan və gərəkirsə lazım gələndə də o torpaqdan, o millətdən ötürü canını fəda eləməyi bacarasan. 44 günlük müharibə başlayanda o birincilər sırasında o müharibəyə qatılmışdı. Kəlbəcərdə qulluq edirdi. Oradakı müharibədə iştirak edib. 60 günün əsgəri olanda getdim Daşkəsənə. Gəncədə öz ilkin tədris məkanı Gəncə idi. Ondan sonra Daşkəsənə və Daşkəsəndə bir neçə gün təlim keçdikdən sonra qalxdıq postlara. Postlara qalxdığımız, yəni Murov silsiləsində, Daşkəsən Murov silsiləsində postlara qalxdıq və postlara qalxdığımız gündə artıq biz 78 günün əskəri idik və müharibə başladı. Müharibə başladı, belə deyim də, mənim müharibə yolum keçir Daşkəsəndən Basar keçərə qədər. Yəni biz müharibədə Kəlbəcəri işğaldan azad etdik, Kəlbəcərdə məskunlaşdıq, orada öz qərargahımızı qurduq. Bundan sonra isə biz may ayında daha da özümüz öz mövqelərimizi möhkəmləndirmək üçün Basar-Keçər istiqamətində daha bir qədər torpaq işğaldan azad etdi. Yəni bütün bunlar bilirsiniz necədir? Bizim üçün təbii ki çox qəribə. Mən hətta orada səngər qazanda, mövqe qazanda mən düşünəndə ki, ilahi artıq mən Göyçənin dağlarındayam və son 30 ildə bura heç kim, heç bir Azərbaycanlı gəlməyib. Və mən müharibədə bir fraqment mənim yadımdadır.
Yadımdadır bu ki, mən erməni postları idi və gecə vaxtı mən durmuşdum ayaq üstə, erməni postlarına baxırdım və bir arzu rəyimdən keçdi. Arzu rəyimdən keçdi ki, ya Rəbbim, nə qədər xalqımızın ağrısı, acısı varsa bu məsələ ilə bağlı, zaten biz bu təklif olmuş vəziyyətin içindəyik. Onu bizə yüklə və bizdən sonra Azərbaycan xalqının balaları müharibə stresi ilə, müharibə həyəcanı ilə və müharibə ağrıları ilə yaşamaz. Kəlbəcər uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Əskəri yoluna, müharibə yolundan desəm, mənə ən yaxın olan döyüş yoldaşlarımdan biri məhz Yusifov Dağlar idi. Dağlarla mənim əskərlik hekayəm də müharibə hekayəsi də müəyyən bir çərçivə içərisində keçib. Yəni, Dağlar orada həm bizə valideyn kimi olub, həm necə deyil, belə, yəni bizim qoruyub bizi, yəni müəyyən şeyləri nəzərə alsaq, yəni bizə çox şeydən dərs keçib. Mən fəxr edirəm ki, mənim Dağlar kimi bir əskər yoldaşım olub, bir yerdə vuruşduğum, çin-çinə olduğum, yəni insanın müharibə bilirsiniz ki, yəni çətin bir mövqeydir. Müharibə yeri çətin bir an. Hər kəs qələbəni yaşayır. Biz müharibə iştirakçıları, qazilər, müharibə iştirakçıları, veteranlar isə müharibəni yaşayır. Yəni müharibə insanda heç vaxt bitməyən bir yaşantıdır. Müharibə insanın təhtəşuruna çevrilib həmişə onun, yəni müharibədə iştirak edən şəxsin həyatını yönləndirən bir şeydir. Eyni zamanda müharibə elə gəlir ki, bu elə bir hadisə idi ki, artıq heç bir şey bizim üçün əvvəlki kimi olmamalıdır. Mən müharibədən qabaq da, istər sənətdə, istər məişət həyatında o məğlubiyyətin bizə necə təsir elədiyini, bizi necə baskıladığını, o necə bir məğlublu psixologiyası olduğunu görürdüm. Müharibədə isə biz, eyni zamanda bilirsiniz, müharibə insanın hər şeydən əvvəl özünü müdafiə instinktinə dayanan bir şeydir. Müharibə hər şeydən əvvəl insanın, Dostoyevskinin yaxşı sözü var, deyir ki, müharibə çox gözəl şeydir, çünki o insanları birləşdirir. Məhz bu müharibə ilə biz öz kökümüzə indik sanki. Biz bir daha nə qədər böyük, nə qədər güclü bir xalq olduğumuzu göstərdik. Vətəni sevmək, vətən fədaisi olmaq deməkdir. Vətəni sevmək, ona səcdəgah kimi baxaraq, torpağa, öz xalqına qəlbən bağlı olmaq deməkdir. Vətəni sevmək, ona bağlanmaq, hər bir şəxsin vətəndaşlıq borcudur. Hər bir insan mənsub olduğu ölkənin təsibini çəkməlidir. O ölkənin layiqli vətəndaşı olmağı bacarmalıdır. O torpağın daşı, qayası, ağacı, dənizi, suyu, daşı olmağı bacarmalıdır. Çünki vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Bugün vətəndaşında ondan danışdıq. 44 günlük vətən müharibəsində iştirak edən Dağlar Yusifdən. Hələlik bu qədər deyib sizdən ayrılırıq. Salamat qalın.